Azərbaycan hərbiçiləri ermənilərin yataq vaqonunu onlara layiq şəkildə qaytarıblar. Postlarını qoyub qaçmış ermənilərin yataq yeri kimi istifadə etdiyi vaqonu hərbiçilərimiz dalədən aşağı atıblar. Müdafiə Nazirliyindən verilən məlumata görə, bir neçə gündür ki, ermənilər Azərbaycan hərbiçilərini təxribata çəkməyə çalışır, hər cür hiləgərliyə və böhtana əl atır. Bunun qarşısını ağıl və təmkinlə alan hərbiçilərimiz onları geri oturtmağı bacarır. Həmin görüntüləri sizə təqdim edirik. Rol ver bunu, rol ver, kömək elə. Ha, rol bursaq çələnəcək. Rol ver bunu, rolu. Kaçıram. Asta. Gel abi Azerbaycan ordusunun da. Tamam abi elden zaten.